Dünəndən bəri ölkə gündəmində çalxalayan 16 yaşlı qızın 47 yaşlı evli kişi ilə qeyri-rəsmi nikah əsasında yaşaması məsələsində maraqlı faktlar ortaya çıxıb. Səni axtarıram proqramına Yekaterinburqdan canlı telefonla bağlantı edən 16 yaşlı Aysu və həyat yoldaşı Şirzad studiyadakı ekspertlər və aparıcı Xoşqədəm Hidayət qızı tərəfindən sərt şəkildə qınanılıb. Xoşqədəm Hidayət qızı Şirzaddan Azərbaycandakı evi 16 yaşlı qızının adına keçirməsini və həyat yoldaşı Elminazdan rəsmi şəkildə boşanmasını xahiş edib. Daha sonra aparıcı Şirzada sənin də 16 yaşlı qızın var, onun bu yaşda evlənməsinə bir ata kimi razı olardınmı sualını verib. Şirzad isə bunu normal qarşılayacağını bildirib. Bu mənim qızımın mövqeyidir. Mən ona yaxşı baxaram, çünki o həyatı öz yaşayacaq. İstəsə yaşlıya gedər, istəsə öz yaşadına. 16 yaşlı Aysu ilə telefonla danışan Hidayət qızı onu tənqid atəşinə tutub. Aysu bala, mən sənin qohumun olsam, utandığımdan studiyaya zəng etmərəm. Sən yuva dağıtmısan. Yuva yıxanın yuvası olmaz. Bəlkə də anan sənə deməyib, amma mən bir ana kimi sənə deyirəm. Başqasının bədbəxtliyi üzərində xoşbəxtlik qurulmaz. 16 yaşlı yeniyetmənin hədəfi təhsil, universitet, kariyera, dünyanı gəzmək olmalıdır. Sən isə 6 aylık hamiləsən. Get təhsil al, kariyera qur, ər qaçır ay bala. Aysu, sənin atan 16 yaşlı. Səni qoyub gedib başqa 16 yaşlı qız ilə ailə qursa, münasibətin normal olar deyirsən. Heç nə demirəm, ananın başına gəlsin.